Həyat gözəldir. Onu maraqlı edən insanlardır. Onların sevinci, varlığı, xoşbəxtliyi, gülüşü. Həyatı sağlam yaşamaq hər kəsin haqqıdır. Möcüzələrə inanın, cəsarətlə addımlayın. Xoşbəxtliyin ardınca qaçın. Ən əsası isə sağlam yaşayın. Sağlamlıqla bağlı bilmədiklərinizi bizimlə öyrənin. Həftə içi 5 gün ictimai kanalda biz sizinləyik. Həftə içi 5 gün sağlam yaşamaq sizinlədir, dəyərli izləyicilərimiz. Xoş gəldiniz proqramımıza. Sizinlə mənəm, aparıcınız Xədicə Sənanqızı. Bugün də maraqlı proqram hazırlamışıq. Ünsiyyətimiz canlıdır, unutmayın. Bizimlə əlaqə saxlaya bilərsiniz. 404-1179 də əlaqə nömrəmiz. Aha, artıq ekranda görürsünüz. Odur ki, diqqətli olun. Az sonra çox dəyərli qonaqlarım olacaq, onları dəvət eləyəcəm. Bugün Milana Hospitalın dəyərli həkimləridir proqramımızın qonağı. Biz bugün həm plastik, estetik cərrahiyyədən danışacaq və eyni zamanda refluks xəstəliyindən. Mədədən şikayəti olanlar bugünkü proqramımızı qaçırmayın. Çox dəyərli həkimim bugün bizimlə bərabər olacaq və önəmli məsələlər ətrafında danışacaq. Odur ki, ümidvaram ki, bugünkü proqramımız yararlı olacaq. Bu anda isə mənim bir təklifim var. Gəlin anonslarımızı izləyək ki, bilək hansı həkimlər proqramımızın qonağıdır. Daha sonra isə onları qarşılayacağım. Buyurun. Salam yaşamağın bu dəfəki qonaqları Milana Hospitaldan dəvətli. Hospitalın tibbi direktoru, plastik cərrah, professor doktor Şəhram Milani və ümumi cərrah uzman doktor İlkin Həşimov olacaqlar. Həftə içi 5 gün ictimai kanalda biz sizinləyik. Qonaqlarımız artıq buradadır. Milana Hospitalın tibbi direktoru professor doktor Şəhram Milani və ümumi cərrah uzman doktor İlkin Həşimov bizimlədir. Gəlin, xoş gəldiniz. Necəsiniz? Sizi görməyimə çox şad oldum. Salam. Xoş gəldiniz İlkin doktor. Necəsiniz? Sağ olun, yaxşı. Nəhayət ki görüşdük bizim belişdə, hə? Ara sıra xəstəxanada görüşürdük və həqiqətən də çox sevindim bugün sizi proqramımızda görməyimə. Necəsiz? Çox sağ olun, təşəkkür edirəm. Biz də şadıq ki, bir günlər buradayıq və eləyə bilərik ki, öz xəstəxanamız haqqında xalqımıza marifləndirək və məlumatları çatdırıq. Lap yaxşı, bizim buna ehtiyacımız var. Çünki Milana Hospital həqiqətən də çalışan həkimlər təqdirə layiqdirlər və özüm də bariz nümunəsi olmuşam. Çünki çox yaxın mənə əziz olan insanlar, şəxsən İlkin doktor, siz əməliyyat etmişsiniz və bariatrik əməliyyatdan sonra həqiqətən də nəticələr mükəmməldir. Bunu şəxsən özüm şahidi olduğum üçün atdan çizərək söyləyirəm və bəlkə də əlavə suallar olarsa izləyicilərimiz bu haqda danışa bilərlər. Amma bugünkü əsas başlıca mövzumuz estetik əməliyyatlar olacaq və refluks xəstəlikləri. Təbii ki, bu da geniş yayılan problemlərdən biridir. Çox geniş yayılmış problemdir. Doğrudur, biz buna toxunacaq. Dəyərli izləyicilərimiz, diqqətiniz bizdə olsun, suallarınız olarsa bizə zəng eləyə bilərsiniz. Mən isə, Şəhram doktor, sizlə başlamaq istərdim. Ümumiyyətlə, istəyirəm ki, Milana Hospital haqqında bizə məlumat verəsiniz, geniş məlumat verəsiniz. Çox təşəkkür edirəm. Mən Milana Hospital haqqında belə deyə bilərəm ki, artıq Milana Hospital Avropa və Amerika xəstəxanalarının standartlarına uyğun bir xəstəxana olubdur. Bugünləri Milana Hospitalda demək olar ki, neyrocərrahiyyə sahəsində təkcə Azərbaycanda yox, bəlkə bölgədə nümunəvi bir xəstəxanadır. Mən buradan da istərdim ki, Milana Hospitalın yaradıcısı Xuraman xanımı çox salamlayam. Çünki bu xəstəxananın yaratmasında və bugünləri bu standartlara çatmağa çox böyük əziyyətlər çəkiblər, çox böyük səy göstəriblər. Bugünləri Milana Hospitalda neyrocərrahiyyə sahəsində bizdə olan avadanlıqlar demək olar ki, Türkiyədə iki yerdə var. Ya məsələn, İranda bir yerdə var, hal-hazırda Milana Hospitalda bu cihazlar vardılar, bunlar gətizdiriliblər. Artıq o əməliyyatlar ki, Avropada və Amerikada neyrocərrahiyyədə yerinə yetirilirdirsə, bugünlər Milana Hospitalda onlar yerinə yetirilir. Bilirsiniz, dünya standartlarına uyğun olaraq sizdə 7 avadanlıq olmalıdır ki, sizin mərkəzdə neyrocərrahiyyə adı verilsin. Bugünlər o 7 avadanlıq Milana Hospitaldadır. Nə gözəl, olar təbrik edirəm sizi. Təşəkkürlər. Olar ki, onurğa fəqərələrində, olar ki, beyində, olar ki, hərəkət sistemində, sinir sistemində problemləri var, müraciə eləyə bilərlər. Bilirsiniz, bugünləri neyrocərrahiyyədə dünyada ən böyük nailiyyət naviqasiyon əməliyyatlardır.
öncədən gördünüz ki, beyində hər hansı bir törəmə vardısa, beyindəki demək olar toxmaları zədəliyə gedirdilər, o törəməni götürürdülər, çıxırdılar. Doğrudur. Və gördünüz, xəstə əməliyyatdan sonra hərəkət sistemində iflicilər olub, üzdə iflicilər olubdur. Və bu yaşam mübarizəsi olmuşdu, amma bu hərəkət... Çox böyük bir risklə onlar risk demək olar ki... Amma hal-hazırda navigasyon cihazı vasitəsilə siz heç bir toxmaya zədmə vurmadan, düz gedirsiniz törəmənin üstünə və heç bir sədmə vurmadan, zərər yetirmədən onu götürüb çıxırsınız. Və xəstə maksimum bir həftədən sonra normal yaşayışına qayıdırır. Bugün nə bu aparat, bu cihaz Milano Hospital'da vardı və Almaniyadan Profesor Bəhram Milani bu əməliyyatları Milano Hospital'da yerlərinə yetirirlər. Almaniyada Hannover şəhərində İni Hospital var ki, ora Profesor Səmiyi Dünya Neurocərrahlar Cəmiyyətinin sədrinin xəstəxanasıdır. Bu günləri İni Hospital'da hər hansı bir avadanlıq vardırsa, bugün Milano Hospital'da da var. Nə gözəl. Və Profesor Bəhram Milani da neurocərrah olaraq bütün əməliyyatları burada həyata keçirdi. Və artıq neurocərrahiyyə xəstələri başqa xarici ölkələrə gedəndə biz sadəcə olaraq gülə bilərik. Çünki bu günləri bütün avadanlıqlar bugün Milano Hospital'da var. Görürsünüz ki, xəstələr var ki, insult keçirdiblər. İnsultdan sonra bunlarda hərəkət sistemində problem yaranır, danışmaqda problem yaranır. Doğrudur. Bu günləri Milano Hospital'da elə bir avadanlıqlar vardı ki, insanlar bu kurslardan keçəndən sonra öz hərəkət sistemlərini davam edirlər, heç bir problem olmur. Bax, burada çox maraqlı bir məsələ var, Şəhrəm doktor. Tutaq ki, insult keçirmiş bir xəstə, təxmini burada itirilən vaxt çox önəmlidirmi? Misal üçün, bir ay bundan keçirdi, bir ay bundan əvvəl insult keçirdi, indi bizim proqramımızı izləyir. Onun təsiri ola biləcək ki, yoxsa burada vaxt önəmli? Vaxt önəmli. Bizdə xəstə var idi ki, 3 il idi insult olmuşdu və bu xəstə yeriyə bilmirdi. Və deyirdi, mənim arzum bu idi ki, gələn maşınımın qarajda özüm maşını xodlayam. Maşını buraxdır, yəni normal əvvəlki vəziyyətə qayıtmaqdır. Arzısı bu idi. Doğrudur, az yəni. Yataqda qalırdı. Doğrudur. Və bu xəstə müalicələri alandan sonra artıq piyadə olaraq, yeriyərək bizim xəstəxanaya gəlmişdi. Bax, görürsünüz, məsələn, uşaqlar vardı ki, bunlarda beyində problemlər var, danışmaq qüsuru vardı. Bunlar gəlib bu müalicələri alandan sonra özlərində rahat görürsünüz ki, danışmağa başladılar. Onun üçün bugünləri Milano Hospital, neurocərrahiyyə və sinir sistemi ilə bağlı olan mühtəşəm və gözəl bir xəstəxanadır. Ay, bütün bunları eləyirsinizsə, o zaman bravo sizə, həqiqətən də. Təbii, mən onun üçün buradan dedim ki, Xurama xanımgidən təşəkkür edirəm ki, çünki bunların avadanlıqlarının hamısını biz siyahı vermişik, Profesor Milani Bəhram siyahı verdi, bunlar lazımdır. Xurama xanım heç nəyə baxmadan dedi, olunsun. Sağ olsun. Və gecə gündüz əziyyət ilə bunlar gəlilibdir və biz artıq xəstələrimizin demək olar, müsbətə doğru nəticə almaqlarını görürük. Və anladığım qədər artıq Almaniyaya getməyə ehtiyac yoxdur. Bütün avadanlıqlar artıq Milano Hospital'da var və ən əsası isə çox dəyərli və peşəkar həkimlər də var. Çünki mən bildiyimə görə, yəni insultda bugün geniş yayılmış problemlərdən biridir. Çox təəssüf ki, yetərincə pasientlərimiz var ki, artıq, belə deyək də, tam sağlam həyatını sürə bilmir. Müəyyən məhdudiyyətləri var. Amma və bildiyimə görə insultdan sonra birinci 24 saat çox önəmlidir ki, vaxtında yetirilərsə, tutaq ki, sırf ixtisaslaşmış xəstəxanaya, ola bilsin ki, sağlamlığını bərpa etmək təbii, mümkündür. Təbii, amma sizin dediyiniz olduqca çox iddialı bir məsələdir. Tutalım, 2 ay bundan əvvəl, 1 ay bundan qabaq, 5 ay bundan qabaq insult keçirdən bir şəxs hərəkətlərində bir məhdudiyyət varsa, danışığında yəqin ki, bir ləngimə filan kimi bir məsələlər varsa bunları çözmək mümkündür. Təbii, bunlar, bu cihazlar Almaniya cihazlarıdır və Almaniyada ən böyük standartlardan birisi tipdə budur ki, xəstə sağalma müddəti tez olsun, eləyə bilsin normal həyatına qayıtsın. Bir növbətə gəlişinizdə çox xahiş eləyəcəm, həmin o pasiyenti də biz görüntüləyək. Çünki o çox bizim üçün önəmlidir. Bakıda mı yaşayır? Təbii, bu xəstələrimiz çoxdurlar. Yəni, bu insanlara əslində çox böyük bir ümid ola bilər. İnşallah, hətta bu birisi səfər Profesor Milani, Bəhram gəlsələr də, onlar da sizin Məmuniyyətlə, programda olacaqlar. Çox istərdim ki, gəlsinlər, çünki çox önəmlidir. Programlar Mən Milano Hospital haqqında əlbəttə çox eşitmişdim,
yəni vaxtaşırı, yəni sizin xəstəxananızın qonağı olmuşam, çünki mənə əziz doğma insanlar orada yatıblar. İlkin doktor şəxsən özü əməliyyat edib, sağ olsun, var olsun və bugün çox da gözəl özünü hiss edir. Artıq kilodan əziyyət çəkən bir rəfiqəm var idi, çox dəyərli də bir insandır. Mahirə xanımı buradan qucaq dolusu salamlarımı ötürürük. İnsanlar buradan Türkiyə gedirdilər, amma həmin o rəfiqəm Türkiyədən durub Bakıya gəldi. Məhz ilkin doktor onu əməliyyat etdi və nəticəsi mükəmməl oldu. Çox da gözəldir. Yəni bu son yayılan şayələrə o qədər fərqinə varmayın, ciddiyinə varmayın. Çünki bəzən doğru düzgün məlumat yayılmadığı halda yanlış bilgilər ətlə etmiş oluruq və burada bu insanlar həqiqətən də əgər sağlığına qovuşmaq istəyirlərsə, artıq düşünməyə başlayırlar ki, hə, kimsə getdi, əməliyyat oldu, əstağfurullah, nəyəsə diqqət etirmədi, nəyəsə riayət etmədi, dünyasını dəyişdirsə, burada artıq həkimin üzərində bu yükü atmaq olmaz. Çünki bu böyük bir vicdandır. Elə deyilmi? İnsan işdə, yatanda axşamlar rahat yatmalıdır. Bu işdə bu sosial medianın, yəni çox üstünlükləri yalan, var, üstünlükləri çox var və çox olaraq insanlara səhv məlumat yaymaqda, yəni araşdırmadan, etmədən səhv məlumat yaymaqda çox böyük problemə yaradırlar. Yəni ehtiyacı olan insanlar belə yəni səhv məlumatlardan qorxuya düşürlər yəni, və bu gün 100-130 kilo yaşayan insanlar var, bu ağır çəkidən əziyyət çəkənlər bəli. Var. Yəni hep belə oldu sonucu İraq bəli, olsun. Biz onsuz da hər bu xəstəyin bu əməliyyatları eləyəndə biz xəstələri ətraflı araşdırırıq. Hər xəstə məsələn tutaq ki 100 kilodur, onu əməliyyat eləmirik. Yəni kimin ehtiyacı var tibbi olaraq? Yəni ehtiyacı olanları əməliyyat edirik ki, yəni, bu xəstə biz buna morbid obezitədir. Yəni ki bu xəstə artıq bunun fəsadlarını görür. Fəsadlarını görən insanlar mütləq əməliyyat olunur. Hər hansı bir bu, ürək sistemində olsun, ürək təzyiq sistemində olsun və yaxud da qaraciyər yağlanması olsun, onurğa yəni sümük ağrıları, yəni bir sürü problem, hormonal problemlər var. Yəni bunların araşdırıb ondan sonra biz xəstəyə sizə əməliyyat lazımdır ya yox deyə bilərik yəni. Mən sizin əslində çox razıyam. Düzdür, bu başqa bir sözsüz açdım. Məsudu doğrudur. Amma yəni həqiqətən də çox toxundu mənə, çünki sizin işinizə bələdəm və gördüyüm üçün mən istəmərəm ki, müəyyən hansı şayələrin nəticəsində hardasa bu yük sizin də çiynlərinizin üstünə düşsün. Çünki biz madam ki sağlam yaşamaqdan danışırıqsa, bunun bir fərqinə varmalıyıq ki, ya özümüzü bu həddə çatdırmamalıyıq ki, 130-140 kilo ilə gəzirik və sonradan insanlardan imdad diləyərək zəifləmək istəyirik ki, burada yenə də iradə məsələsi var. Elə insan da tanıyıram, Elmir Ələkbərzadə bugünkü günə qədər hələ də bir çox insanlar deyir ki, yox, o yəqin gizlicə əməliyyat edib, amma bu ailənin içində olan bir insana və mən bilirəm ki, həqiqətən bu insan sırf pəhrizə oturaraq özü zəifləyib. Amma elə insanlar da var ki, həqiqətən onlara kənardan kömək etmək lazımdır və burada sadəcə olaraq yaxşıca araşdırmaq lazımdır, yaxşıca həkimi seçmək lazımdır, doğru düzgün xəstəxananı seçmək lazımdır ki, orada bütün tibbi ləvazimatlar təchiz olunsun. Ümumiyyətlə bizim yəni sözü ümumiyyətlə biz əməliyyat xəstələrin çoxusu həyatı boyu müəyyən müddətlərdə dietə oturmuş xəstələrdir. Dietlər tuturlar. Məsələn, dietəyə 15 kilo verirlər və ondan sonra üstündən 6 ay keçir. Bu səfər 20 kilo alırlar geridə. Yəni bu təkcə biz insanlar arasında bir şey var deyir, nə ağzına kilit vursun, nə belə bir şey eləsin, özünü gözləsin, iradəli olsun. Ya hər şey bu qədər basit, sadə deyil yəni həyatda. Hər şey beyindən başlayır. Bu yox, bu xəstələrin çoxusunda bu artıq çəki piylənmə təkcə alimentar qida mənşəli deyil. Bu hormonal problemlər var, psixoloji problemlər var. Tək ağzına kilit vursundan bu iş olmaz. Bir yəni. Burada ən böyük məsələ bilirsiniz nədir? Bilmirəm, biz hər halda tibdən uzaq bir insanlarıq. Yəni həkim deyilik, onun ciddiyyətini bəlkə fərqinə varmırıq. Amma elə həkimi olmayan insanlar var ki, bütün günü maariflənirlər, oxuyurlar ki, bax, əməliyyata girsəm nə ola bilər, əməliyyatdan sonraki vəziyyətim nə olacaq, nələrə riayət etməliyim. Əməliyyat olundu da artıq mən qurtuldum deyə bir şey yoxdur. Artıq ondan sonra iki qat daha ciddiyyətlə yanaşmalısınız. Həkimin dediyinə riayət etməlisiniz. Əməliyyat olmuşam deyə, hə, bir həftə keçdi də gedim kebab yeyim, üstündən nəm qazlı içkilər qəbul eləyim və yaxud da ki, ziyanlı, zərərli olan qidalarla qidalanım. Olmaz. Bu sizin əksinə səhhətinizə təhlükə yaradacaq. Əməliyyat yolun başlanğıcıdır onsuz. Əməliyyat bir yolun başlanğıcına girirsən. Sən artıq biz bu sizi yönləndirirsə, gerisi birlikdə işləməkdən, xəstənin özündən çox şeylər asılıdır. Yəni, tək cəmiyyət olmadan iş bitmir, iş başlayır. Bu barədə biz növbəti verişdə danışırıq, amma sadəcə istədim toxuna, doğrudur. Və Şəhrəm doktor, mən istərdim ki, yenə də Milano Hospitalının üstünlüklərindən və özəliyindən danışaq. Bəli oldu ki, bugün dünya standartlarına uyğun olan bir xəstəxanadır. Nə gözəl, təbrik edirəm sizi. Və burada əlbəttə ki, dəyərli həkimləriniz var ki, bilirəm, şəxsən bəzilərini tanıyıram, sizi də, özünüzü də. Və eyni zamanda estetik cərrahiyə də bugün öndə olan, belə deyək də, tərəflərdən biridir.
Bu sahədə nə kimi yeniliklər var? Bilirsiniz, Milana Hospital hər gün bir yeni yeniliyi önə çəkir. Hər gün yeniliklərlə dolu bir xəstəxanadır. Sırf, məsələn, bir sahədə bir gün nə vardısa ondan özünü razı eləmir və hər gün yenilənmə gedir. Bugünlər, indi doktor Gil demişlər, çox mütəxəssis, çox yüksək səviyyədə ümumi cərrahiyyə üzrə mütəxəssisdir. İlkin doktor Gil müxtəlif orada əməliyyatları həyata keçirdirlər. Biz yeni ildən bəri ortopedi və travmatoloji üzrə Almaniyadan yüksək mütəxəssislər var. Onlar dəvət olunurlar. Dünyada ən bugünləri, ən demək olar ki, ən yeni metodu ilə boy uzatmaq metodu vardır. Ki, görürsünüz ki, 3 ay müddətində 9 sant boy ucala bilər. Təbii ki, bu bir çox yüksək əməliyyatdır. Bunlar həyata keçirdik ki, başqa qabaqca Elizarov metodları var idi. Görürdünüz ki, ayaqda nə isə bir cihazlara bağlanırdı və bu dartılma olur. İndi artıq bunlar yoxdur. Burada yeri gəlmişkən yaş önəmi varmı? Xeyr, heç bir yaş önəmi yoxdur. Tutaq ki, 40 yaşım var, mən gəlmək istəyirəm. Təbii, əgər kök dərsə, biz bunları Almaniyadan mütəxəssisimiz vardı, ortopedi travmatoloji profesor Əminigil, bunlar gəlirlər və həm ortopedi istəyir dizdə, istəyir oynaqlarda protezlərin dəyişilməsində, ortopedi travmatoloji əməliyyatlarını, Almaniya standartlarına uygun həyata keçirdəcəklər. Necə uzadırsınız 9 santı? Təbii, bu yeni olaraq... Hər xəstə deyil də, limitləri var. Bilirsiniz ki, bu Amerika olan bir metoddur və xəstə 3 ay müddətində təxminən 9 sant artır və əgər eləyə bilsək ki, bəzi o həyatın bəzi çətinliklər vardır burada da hər halda, onları dözə bilsin, eləyə bilər ki, 9 santdan da yuxarı bu əməliyyatlar olsun və heç bir bədənin eşiyində... İmplant filan mı yerləşdirirsiniz oraya? Hayır, bu bir metoddur ki, bu bir avadanlıqlar var, bunlar gəlirlə femur sümüyündə yerləşdirilir və bu milələr ki vardır, bunlar ki vardır, qarmon kimindirlər. Akardiyon və qarmon kimi açılandılar. Xüsusi cihaz vardır ki, bunu əyağın üstünə, dərin üstünə qoyur və gündə 1 mm bu boy uzanır. Və dışarıdan heç bir problem yoxdur, heç bir şey görsənmir. Pasiyent xəstəxanda qalmalıdır mı? Xeyr, pasiyent evə gedir, normal həyatında ölür. Ay, nə gözəl! Və ancaq gündə gəlməlidir və xəstəxanada bu cihaz varsın. Bu işləmlər yaxın olmalıdır. Ki, olmalıdır ki, gün ərzində 1 mm geçsin. Amma qaldı, bu bizi sahədə estetik və plastik cərrahiyyədə... Bizi daha çox narahat edən məsələlərdən biri oldu, özümə də çox maraqlıdır. Plastik və estetik cərrahiyyədən demək söz gəlmişkən, belə deyim ki, plastik və estetik cərrahiyyədə başqa sahələrlə bağlı, texnoloji ilə bağlıdır. Yəni, bugündən yeni aparatlar, yeni avadanlıqlar gəlibdir. Biz əgər liposuction ilə söhbət gedirsə, xalqın fikrində bu var ki, iki dənə belə bir turba kimi bir şeydir, bundan keçirdilər. Yəni, onu görmüşük. Və piyləri çıxardırlar, sorurlar və budur, ağrısı var filan. Halbuki bugünləri ən yeni metodlardan birisi Paypal, Müller cihazı vardı ki, siz bununla liposuction eləyəndə, siz birincisi budur ki, göyərmə, çox təəssüf ki, biz bu əməliyyatların bəzi doğrusunu göstərə bilmirik. Etik olaraq doğrudur göstərə. Amma sizin rəsmi səhifəniz vardır, deyilmi? Bəli, Instagram səhifəsi vardır və Milana Hospitalda bunlar vardırlar. Milana Hospitalın Instagram səhifəsində orada bütün görüntülər var. Mən biraz öncə izlədim, həqiqətən də. Mükəmməl nəticələr var. Bilirsiniz, bu cihazlarla biz artıq piyləri götürəndə bədəndə göyərmə əmələ gəlmir. Yəni, başqalarında görürsünüz, göyərmə əmələ gəlir, ağrılar olur. Bunlar yoxdur. Hətta bəzi yerlər vardır ki, biz eləyə bilirik ki, 6 litrə yaxın piyi götürək, yəni bədənə forma verək, heykəl tərəşdirək kimi şəkilləmə verək. Həqiqətən də doğrudur. Bayaq mən gördüm bir xanımı. Hətta bunlardan bəzilərində narkoz da verilmir. Yəni, bu xanım gəlir, danışa-danışa, deyə-deyə, gülə-gülə. Biz başlıq bunda heykəl tərəş kimi bədənə forma veririk, artıq piyləri götürürük. Və ən önəmlisi bundan ibarətdir ki, biz bu piyləri götürən kimi, bəzi xanımlar vardır ki, istə bu piy başqa yerə vurulsun, üzə vurulsun, popoya vurulsun. Geçmişdə bu piy ki götürülənir, bu bizi aparatlarına, bu yuğulur. Yəni, eşikdə bu yuğulmalıdır, təmizlənməlidir ki, bu gəlsin popoya və ya başqa nahiyələrə vurulsun. Bu yuğulanda canlı pi, bizə qaldığı canlı pi təxminən 15-20%-dir. Qalan pilər, hamısı demək, aradan gedir, canlı pi 15-20%-dir. Ki, bunu vurandan sonra bunun qalma müddəti maksimum olur 6 ay.
Amma bizim bu gün Milano Hospital'da PayPal aparatı vasitəsilə biz liposuction eləyə-eləyə bu pi aparat vasitəsilə yuğulur, hazırlanır. Və həmin dəqiqədə biz başqa yerlərə bunu lipofilling eləyə bilirik. Ən üstünlüğü budur ki, mən artıq 85% canlı pi vururam. Ay, nə gözəl. Çün aparat özü yuğur. Onun demək ki, qalıcılığı da və qalıcı müddəti təxminən 3 ilə yaxın olur. O, mükəmməl. Və bu formada qalır. Eyni zamanda bu cihazın bir dənə üstünlüklərindən birisi budur ki, siz əgərsə əməliyyat zamanı pi toxmasından çıxırsınızsa, ya dəriyə yaxın gedirsə, kanulalar olur, başlıqlar, kanulalar vardır. Siz bunların əməliyyat eləyə-eləyə, əgər pi toxmadan çıxdınız, əzəliyə yaxınlaşırsınızsa və ya dəriyə yaxınlaşırsınızsa, bunun kanulanın başında sensor və aparat sönür. Da artıq bizlərdə bu qorxu ki, qarın deşilmə olsun, bu qorxu ki, emboli olsun, indiyə kimi bu cihazdan, bu Almaniyanın cihazıdır və bunlar hər ay, hər üç aydan bir öz bu istehsal edən zavod məlumat verir ki, bu aparatda hansı nöqsanlar var, hansı çatışmayan nöqtələr var. İndiyə kimi bu aparat haqqında belə bir şey gəlmir ki, burada emboli olubdur. Çünki istədiyiniz... Alman markası belə dedikdə bütün dünyada bəllidir ki, dəqiqliklə hər bir şey... Təbii, bunları siz tamamən götürür, formanı verirsiniz və maksimum xəstə 4 saat sizin xəstəxanada bizim qonağımız qalır, ondan sonra evə gedir. Bu aparatın ən üstünlüyündən birisi də budur ki, sağalma müddəti tezdir. Yəni, xəstə lazım deyər ki, həftələr ilə özün gözətləsin. Çünki kəsik yox. Bir şey yox. Özün gözətləsin və bu sağalma müddəti maksimum bir həftədir. Yəni, bir həftədən sonra normal həyata qayıdır, normal işlərini görür, amma bədən formadadır. Bilirsiniz, belə deyə bilirəm ki, xanım, ümumiyyətlə xanımlar deyəndə, bəylərdə də düzdür bu əməliyyatlar çox olunur. Xanımlarda gözəlliyə dəyər vermək çoxdur. Çünki xanımlar istərlər gözəl paltar giyinsinlər, gözəl görsənsinlər və bu gözəl giyinmək. Çünki Azərbaycanda da belə bir söz var, deyər gözəllik 10-dursa, 9-u 10-dur, belə bir məsəl var. Bu donu ki, bu əlbəsən giymək da gözəl vücud lazımdır. Yəni, əgərsə bir təəssüf, artıq qəlbin gözəlliyinə baxan yoxdur. Faktlarla danışmaq lazımdır, ona görə də bütün gücü veririk. Ona gələndə də belə bir söz deyim ki, bu tədqiqat olunubdur, deyib, bəylər və xanımların aşıq olması var da, bir-birini görüb qəlbinə baxmaq aşıq olması var. Xanımlar qulaqdan aşıq olarlar. Çox təəssüf, doğrudur. Və bəylər göz ilə aşıq olurlar. O da təəssüf, doğrudur. Və ona görə vücud gözəl olmalıdır ki, siz ilk vücudunuz gözəl olmalıdır, gözəl giyinməlisiniz. Təbii ki, bir belə gözəl giyimlər istehsal olunubdur, giyinməkdən ötəri. Görsünüz, xanımlar var, ancaq qara giyinirlər. Niyə? Artıq piva kök görsənməsi. Doğrudur, biz Allah. Amma bunlar gəlib formaya düşəndən sonra və o, bilirsiniz, birində kök olandan sonra özündə də bir depresiya əmələ gəlir. Özü-özündən də görürsünüz ki, bir incikləhmək olur, özü-özündən narahatçılıq olur. Amma formaya düşəndən sonra görürsünüz ki, heç bir... Özgüvən artır. Özgüvən artır. Artıq insanlar... Bugün nə, məsələn, bu Lipopal ilə bərabər, bugün nə Milano Hospitalda bizdə Juliet lazer aparatı vardır. O nə aparatdır? Bu da Almaniya istehsalı olan aparatdır və burada Arbium lazeri ilə istifadə olur ki, üzdə istəyir gəncləşmək olsun, istəyir qırışların götürməsi olsun, istəyir dərin dartılması olsun, istəyir əməliyyat izlərinin götürməsi olsun, xalların götürməsi olsun və belə deyim ki, 24 prosedura siz üzdə və bədəndə kosmetoloji ünvanda yerinə yetirə bilirsiniz. Aha, bu da çapıqlar məsələsi var. Çapıqlar aradan aparmaq. Bir neçə əməliyyat keçirmiş insan dərin çapıqları var, onlar da götürmək. Hətta burada görürsünüz ki, keysər əməliyyatından sonra və ya hətta abdominoplasti əməliyyatından sonra iz qalır. Doğru. Bu izi rahatlığından götürmək olur. Bu aparatın üstünlüğü nədən ibarətdir? Bu aparat Arbium lazerdir. Bizdə indi var CO2 lazerlər, başqa lazerlər. Bu Arbium lazer. Arbium lazerin üstünlüklərindən budur ki, burada yandırmaq yoxdur. Bu lazerlərini görsünüz, siz gəlirsiniz, burada ola bilər ki, bəzi hissələrdə yanıqlar əmələ gəlsin. Burada yanıq əmələ gəlməsi yoxdur və yenə ən önəmlisi Almaniya cihazı olduğuna görə xəstənin sağalma müddəti maksimum 3-4 gün. Yaxşı, burada bəs nə işləmlər gedir, əgər yandırma effekti də yoxdursa? Bu Arbium lazer, lazerlər müxtəlifdir. Bir var ki, Arbium sistemi iləndir. Bu, dərinin içinə geçir və orada su mübadiləsində təsirin göstərir və başlı dərinin dartılmasına, başlı dərində qırışlar aradan aparmağa və ya bunda biz cold ablation deyən bir metod vardı ki, dərinin üstündən bir sahəni cold arbiumdan götürülənir və bu
əməliyyat izləridir, çapıqlardır, aradan gedir. Ay, nə gözəl. Təbii ki, bir çapıq ola bilər ki, dərin çapıq olsun, ona bizim başqa metodla müalicəsini edirik. Amma hər hansı əməliyyatlardan sonra əmələ gələnlər, bunlar tamamən götürür. Tutaq ki, lazer vasitəsilə bir yanma bir izi varsa, mənim bir rəfiqəmdə var idi, mənim kimi Əsmər xanımdır da, amma sanki lazer müdaxiləsindən sonra bəyazlaşmışdı həmin yer. O kimi misal üçün? O təxminən 70-80%-ə qədər götürür. O whitening deyirlər, yəni ağatmaq deyirlər. Buna gəlmişəm, görürsünüz, bəzi xanımlarda dizlərdə, dirsəkdə, qol altında qaralma vardır. Doğrudur. Və ya bəzi xanımlarda vaginalda qaralmalar vardır. Və bu, bunları rahatsız edir. Doğrudur. Bu lazer ilə, whitening ilə bunlar tamamən aradan qaldırılır. Eyni zaman belə bir söz deyim ki, bu aparat sırf üzdə dermatoloji, kosmetolojidən başqa, dünyada yeganə aparatdır ki, bununla başqa ginekolojide da böyük bunun üstünlükləri var. Xanımlar vardı ki, görürsünüz ki, uzun müddətdir bunlarda silik buraxma problemi var. Qonaqlıq qaçırma. Görürsünüz, bir qonaqlığa gedir, ya bir yerdə olur, bir şey olur, bunlarda koxu iyi gəlir, özlərini rahatsız hesab edirlər, bir yerə gedir, bir şey içmir. Bu özün kompleksi vardı bunda. Bu aparat ilə 2 seansdan sonra, 3 seansdan sonra bu xanım bu silik qaçırmadan rahatlaşır, qutuldu. Qutur. Nə maraqlı. Eyni zamanda görürsünüz ki, xanımlar vardır, doğuşlardan sonra və yaxud hər hansı bir həyat şərtindən sonra bunlarda vagina kanalı genişlənir. Doğuşlardan sonra. Və bu da ailə münasibətlərində, öz ailəsində problemlər yaradır təbii ki. Bunlar da həmən bu aparat ilə 3-4 seansdan sonra tamamən bundan rahatlaşırlar. Tamamən bundan qurtarırlar. Bu, belə deyə bilirəm ki, bu həm kosmetoloji cihazdır. Bütün dərdlərə dəva. Həm malicəvi metoddur. Əgərsə biz bu günləri bu silik açılmanın malicəvidirsə, həm kosmetolojidir, həm malicəvidir. Ya məsələn, kanalın genişlənməsində əgərsə gəlir, heç bir ağrı olmadan. Geçən dəfə bir nəfər gəlmişdi. Bizim orada hörmətli ginekoloqumuz var. Olayla birgə bu əməliyyat bunlarda keçdi. Buna deyilə oxuya oxuya. Sən oxu, mən lazer vuracağım. Aha. Bunlar oxudular və bu şey maksimum bir yarım saat, 40 dəqiqənin ərzində olur və özləri effektini 2 gündən sonra hiss edirlər. Ona görə bu günləri Milano Hospitalda demək olar Avropa və biz Almaniya şey əsas qoyaraq onlarda nə yenilik vardısa bu gün Milano Hospitalda da vardı. Və estetik cərrahilərdə də o cür olur. Eyni zamanda dediyim kimi lazer aparatlarla da belə olur. Və ona görə xanımlar eləyə bilərlər, rahat müraciə eləsinlər və öz gözəlliklərinə çatsın. Bilirsiniz, bir məsəl vardır, mən ona da çox sevinirəm bunu, hər dəfə eşidəndə də çox xoşum gəlir. Həyat çox şirindir. Həyat biz fikirləşmədiyimiz qədər şirindir. Doğrudur. Bunu xəstəliklərə qurban verməğa gəlməz. Doğrudur. Əgərsə bu günləri Milano Hospital kimi model və dünya standartlarına uyğun bir xəstəxana vardırsa, biz həyatımızı, şirinliğimizi, gəlib bu xəstəliklər qurban verməyək. Çünki insan bir özü deyil ki, onun yanında həyat yoldaşı var, uşağı var, ailəsi var, atası var, sevənləri var. Ona görə əgər insan tək özü olsa deyər heç. Amma biz xəstələnəndə bizdən çox ailəmiz problem yaşır. Biz xəstələnəndə bizdən çox evladımız problem yaşır. Ona görə o birisilərə də bir problem yaratmadan, bu cür yüksək xəstəxanaya, yüksək mütəxəssislər, ilkin doktor kimi mütəxəssislər vardı. Bizim çox yüksək səviyyədə laboratoriyamız var. Çox yüksək səviyyədə bizdə UZI vardı. Yəni, siz özünüz də xəstəxanada olmuşsunuz və xəstəxananın xüsusi özünə də bir aurası vardı. Yəni, kimsə xəstəxanaya gələndə, başqa xəstəxanalara gedəndə xəstəxana iyi olsun, filan olsun, şöylə, böylə, o tutulma yoxdur. Çox geniş bir və elə bir xəstəxanadır, insan orada xəstəxana olmağını hiss eləmir. Gəlsinlər, problemlərini həll eləsinlər və malicə olsunlar. Çünki malicə olmadıq qədər xəstəlik qalır xəstəlik üstünə və nəhayətdə insan görsün ki, ən son mərhələ gəlib və gözləyir ki, tamam problemləri, bütün problemləri həll olsun. O da ki, çox çətindir. Ona görə biz bu günlər Milano Hospitalda bütün istəyir, gözəllik sahəsində olsun, neyrocərrahiyyə sahəsində olsun, ümumi cərrahiyyə sahəsində olsun, uroloji sahəsində olsun, biz gözləyirik. Və əlbəttə ki, irəliyən dəqiqələrdə biz refluks xəstəliyindən danışacaq. Mədədə qıcqırma varsa, narahatçılıq hissi varsa, gecələr rahat yata bilmirsinizsə və eyni zamanda yırtığınız da varsa, bax bu haqda danışacaq qısa aradan sonra.
Sizə həkim dermatokosmetoloq Ramil Qocayevun ən son və müasir üsullarla icra etdiyi saç həkimini təqdim edirik. Bundan başqa, Dr. Ramil Qocayev bütün növ kosmetoloji və dermatoloji prosedurları uğurla icra edir. Saçlarınızın dur və sağlam görünməsini istəyirsinizsə, saç həkiminin ən son yenilikləri ilə xidmətinizdəyik. StarLab tibb mərkəzi, laborator xidmətlər, rentgen və ultrasəs müayinəsi, allergologiya, gastroenterologiya, dermatologiya, kosmetologiya, kardiologiya, otorinolaringologiya, fizioterapiya, endokrinologiya, oftalmologiya, nevrologiya, pediatriya, terapiya, urologiya, andrologiya və ginekologiya kimi yüksək tibbi xidmətlərlə sağlamlığınızın keşiyindədir. StarLab tibb mərkəzi, sizə sağlamlıq, bizə məmnunluq. Ümumi cərrah proktoloq doktor Türkan Gündüzə babasil, öt kisəsi polipləri, hidradenit, anal çatların müayinə və müalicəsini, ağrısız, qansız, lazer üsulu ilə əməliyyatlarını, eyni zamanda isə qadınlarda rektoseli, labioplastika, vaginoplastika kimi əməliyyatları güvənlə etibar edə bilərsiniz. Sağlam yaşamaq sizin haqqınızdır. Ortoped travmatoloq doktor Sənan Aşırov oynaqların sümük strukturunun və bağ aparatının travmaları, oynaqların süni oynaqlarla əvəz edilməsi, bitişməyən sınıqların və yalançı oynaqların bərpası, əlin bütün travmaları, oynaqların endoskopik cərrahiyyəsi kimi əməliyyatları uğurla icra edir. Siz sağlam olun, biz məmnun qalaq. Günün 24 saatı dosent doktor Firdovs İbrahimovun rəhbərliyi ilə kardiologiya şöbəsi və infarkt bölümü xidmətinizdədir. Angiografiya, stentləmə, infarkt anında dərhal müdaxilə və yaranan fəsadları aradan qaldırmaq kimi professional xidmətlər mərkəz klinikanın kardiologiya şöbəsində. Əzizlərinizin yanında olmaq istəyirsinizsə, ürəyinizdən müğayyət olun. Salam yaşamağın bu dəfəki qonaqları Milano Hospitaldan dəvətli, hospitalın tibbi direktoru, plastik cərrah, professor doktor Şəhram Milani və ümumi cərrah, uzman doktor İlkin Həşimov olacaqlar. Həftə içi 5 gün ictimai kanalda biz sizinləyik. Dəyərli izləyicilərimiz, xoş gəldiniz. Əgər bu dəqiqədən etibarən bizi izləyirsinizsə, bugün çox dəyərli qonaqlarım var. Hər ikisi də Milano Hospitalda çalışırlar. Bir daha nəzərinizə çatdırım. Beləliklə, Milano Hospitalın tibbi direktoru professor doktor Şəhram Milani və eyni klinikanın ümumi cərrahı uzman doktor İlkin Həşimov bugün bizimlə bərabərdir. Biz bugün birinci hissəmizdə daha geniş olaraq məhz xəstəxananın üstünlüklərindən danışdıq, əlimizdə olan imkanlardan danışdıq ki, o da az bir şey deyil. Ən əsası bilməyənlər də bilmiş oldu və buradan artıq Almaniyaya getməyə gərək yoxdur. Olanları danışdıq, yəni əlavə bir bəzək olmadan, olanlardan, əlimizdə olan bütün tibbi ləvazimatlardan ki, bayaq dəyərli həkimimiz söylədi ki, bütün cihazlar Almaniyadan gətirilib və dünya standartlarına uyğun olan bir xəstəxanadır ki, özüm də vaxtaşırı gedirəm bu xəstəxanaya, dostlarım əməliyyat olunur və çox şükür ki, bugün hər şey yaxşıdır. İlkin doktor, sizin köməyiniz nəticəsində həqiqətən də sağ olun. Buradan xanıma. Mahirənin salamlayırıq buradan, bilmirəm izləyir yoxsa yox, amma Mahirənin simasında bir çox insanlar var ki, sizin əməyinizlə bugün şəfasını tapıblar və bu sevindirici bir haldır ki, həqiqətən bizim ölkəmizdə dəyərli və çox savadlı həkimlərimiz var. Biz də onları sizinlə tanış edirik. Biz bugün refluksdan danışmaq istəyirik. Yəqin ki, bu problemlə üzləşən insanlar bilirlər nə deməkdir, amma refluks nədir? Bir də sizin dilinizdən eşitək. Ümumiyyətlə götürsək, bu refluks xəstəliyi, yəni şey olaraq, müasir zamanımızın xəstəliyi adlanır. Yəni, müasir zamanda hal-hazır çox geniş yayılıb. Bu da bizim yediyimiz qidalarla, ətraf mühitlə əlaqədar olaraq bu xəstəlik çox geniş yayılıb. Normal şərtlərdə biz götürsək, məsələn, biz yemək, refluks özü nə deməkdir? Refluks, yəni dilimizə tərcümədə geriyə qayıtma, geriyə qaçma anlamı verir. Yəni, bu bizə, yəni nə baş verir? Normal şərtlərdə biz yemək yedik, ağız, qida borusu, mədə və onun kimi bir tərəfə hərəkət etməlidir bizim qidalar ki, bu çıxsın. Bunun üçün də bizim üçün yardımcı olan, kömək eləyən bunun üçün xüsusi qapaqlar var. Doğrudur. Məsələn, qida borusu ilə mədə arasında, mədə ilə 12 var arasında. Bunların sayəsində, yəni yediyimiz bu qidalar geri qayıtmır.
Bilirik ki, mədədə turş müt var ki, burada həzm başlasın. Və qapaqçıqlar bağlanır bəli, ki, yediklərimiz geri qayıtmasın, elə mi? Bu qida borusunda mədə arasında xüsusi qapaqlar var. Bunlar bağlanır ki, bu turşu qarışıq bir maye, yəni qida qarışıq turşu geriyə qayıtmasın. Bəli. Bilirik ki, yəni bu mədə turşu müt var, amma qida borusu turşuya qarşı çox həssasdır. Yəni qida borusu turşu gəldiyi zaman burada yanmalar, yaralar baş, yaralanmalar baş verir ki, insan arasında deyirlər bu yanmam oldu, yəni daha çox izoqam oldu. Yanma oldu deyirlər. Bu qapaqların çatışmazlığı nəticəsində burada proseslər baş verir. Normal şərtlərdə, normal şərtlər götürsək, məsələn, insanları hamımızda nə bilim, ayda bir dəfə, iki dəfə, nə bilim, yaxşı yemək yediyin zaman bu çox normaldan biraz artıq yenir. Bu fizioloji olaraq baş verir ki, mədə dolur, geri qayıdır. Yemək yedikdən sonra bir əvvəla abartılı dərəcədə yemək lazım deyil və yedikdən sonra uzanmaq olmaz. Bəli. Axşam saatlarında yeyirik və gedib uzanırıq, üstündə bir meyvə də yeyirik, sonra nə bilim bir hər şey həzm üçün bir qatıq da qəbul edirik və televizorun qarşısında oturub seriallara baxırıq. Həbətdə bunu eləsək, refluks da olacaq, bəli. Allah eləməsin, başqa bir problemlər. Yəni, dediyimiz kimi, qida borusu turşuya qarşı çox həssas divarı, yəni normalda mədə sehli qişası dediyimiz divarı çox davamlıdır turşuya qarşı. Qida borusunda belə deyil. Ora turşu dəydiyi zaman, mədə şirəsi gəldiyi zaman orada yanmalar, qıcıqlanmalar baş verir. Qıcıqlandırır. Uzun zamanda çox, yəni zaman artdıqca burada artıq daha da dərin yaralar baş verə bilir. Dərin yaralar, qida borusunun ucunda dərin yaralar baş verir. Biz bunu ilərinə lazım olsa danışaraq biraz. Normalda nə baş verir? Xəstənin şikayətləri bundan sonra başlayır. Yəni, ilk olaraq xəstədə mədənin üzərində başlayan və döş sümünün arxasına doğru vuran və əsasında kürəyə doğru vuran bir ağrı deyil də yanma, qıcıqlandırma bir hiss olur. Mədənin dibi bizdə, yəni biz bunu həm də bu xəstəliklər müxtəlif olur. Yəni xəstənin kökündə bir demək olar ki 80-90 faizlərdə diafragma, mədə yırtığı yanır. Yəni mənim xəstələrlə çox vaxt danışıram, eşitdilər bir yerlərdən mədə yırtığı, elə bilirlər ki, deşilib mədəsində bir şey var. O demək deyil. Yəni bu əzələlər boşaldığı üçün, bizim diafragma əzələ boşaldığı üçün mədənin dib hissəsi yuxarıya doğru sürüşür. Yəni qida borusuna, döş sümüyə doğru sürüşmə baş verir və ona görə də xəstələrin ağrısı bu hissədə olur. Və mədənin dibi sola tərəf meyl etdiyi üçün bəzən ilk anlarda təzəcə baş verir. Bir də bu xəstəlik daha çox cavanların, cavan yaşlıların xəstəliyidir. Mədinə xanım telefon xəttimizdədir. Görək onun sualı nədən ibarətdir. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir xanım. Xoş gəldiniz. Qaratın qala bayramınız mübarək. Biz də sizi təbrik edirik. Eliniz şəhər olsun, çox sağ olun. Xanım, mən Medisa'da bir yerdə ameliyyat olmuşam özəl klinikaların birindən sivil saxlamamağa görə. İndi yenə də birdən atıram dərman, birdən deyir at, bez qaratırdım. Mədinə xanım, Mədinə xanım, bir dəqiqə, bir dəqiqə. Elə tez-tez danışırsınız ki, mən sizin fikrinizi tuta bilmirəm. 7 il əvvəl, 7 ay əvvəl əməliyyat olmuşsunuz. Sidik saxlamadan, elə mi? Bəli, iyunda olmuşam xanım. İndi yenə də elə bir ki, yenə sidik saxlaya bilmirəm də. Sidik qaçırmanız olur. Bəli, bəli. Bir rola kafestrin deyirsiniz xanım nədir də, indi biz onu bir dəqiqə bilmirəm. O da yırtıq olmur, belə də şeyin yanından olur, deşik, setka qoyuldu. Biraz bez qar işləm, indi bir də dayandırmışam, bir də elə bir də saxlaya bilmirəm yenə də. Ən çox da duranda. Meş vasitəsilə anladığım qədər. Yəqin ki, aha, uşağın sallanması mı olub? Ona da baxdılar həkim, onluq deyil, ancaq elə bir durmuram geri, siz də mənim bağışında. Elə bir istəyirəm, duram, gedəm, ayaq yoluna tökürəm meyvə də, bax, elə. Təşəkkür edirəm, çox sağ olun. Çox sağ olun, xanım. Bilirsiniz, bu xanım gildə bir problem var. Bunlar müraciə edə bilirlər. Bizdə ginekoloq və uroloqun nəzarəti altında bir müayinələr keçirilənə və əgərsə göstəriş olsa, bunlar həmən bu lazer aparatı ilə eləyə bilərlər ki, bu çox müsbət bir nəticə alsınlar və bu problemlərin tamamilə qurtarsınlar. Normal şəraitdə bəzilər var ki, 2-3 seansı da olur. Bəli, bəzilərdə bu komple şəklində olanda görürsünüz ki, 5-6 seansdır bunlar bunu qəbul edəndən sonra tamamilə bu problemlər. Amma bu əməliyyatlar bugün artıq rahatlıqla icra olunur, elə deyilmi? Madam ki, əməliyyat da olunub xanım, bilirsiniz, çox maraqlıdır. Bilirsiniz, əməliyyatlar rahat icra olunur. Təbii ki, hər bir əməliyyatın bir mənfi təsirləri də var, müsbət nəticələri də var. Bugünlər amma bu lazer aparat vasitəsilə, bu lazer ilə siz heç bir əməliyyat, heç bir ağrı, heç bir narkoz, heç bir dərman qəbul etmədən sadəcə gəlirlər və üç... Qaçırmanın qarşısını almaq mümkündür? Mümkündür, malic olur. Mərhələdən asılı olmayan? Asılı olmadan. Bilirsiniz, gəlirlər, baxırlar, əgərsə bunlarda müayinələrdən keçəndən sonra bu göstərişlər olur ki, bəli, bu çox yüksək səviyyədə problem demək olar ki, əməliyyata göstərişi, bir əməliyyata göstəriş var. Bir var ki, əməliyyata göstəriş yoxdur. Bu eləyə bilərlər ki, malicə olsun və ya şeylərdən. Bu lazerinə 3-4 seansdan sonra tamamən malicə olur. Bu günləri bu aparat ilə həm Almaniyada, həm Rusiyada, həm Amerikada
çox yüksək səviyyədə istifadəli olur və yaxşı nəticələr var. Xanım eləyə bilər, müraciə eləsin, bizdə mərkəzimizdə ginekoloq vardır. Mədinə xanım, o zaman buyurun, yaxınlaşın. Maynələrdən baxsınlar, əgərsə göstəriş olsa, bu lazerindən bir əlaqə məsləyim. Artıq bu cərrahənin inkişafı ilə əlaqədar olaraq, yəni bəzən görürük ki, çox göstərişi olmayan əməliyyatlar olur. Yəni, bu elə problemdir ki, məsələn, hər indi müəyyən səbəblərdən hər kəs əməliyyat, çox əməliyyat olunur. Lakin burada əsas məsələ nədən ibarətdir? Yəni, sidik saxlamamağın əsas problemi nədir? Buradakı xüsusi əzəllər var. Bizim bu çanaq boşluğun orqanların əzəlləri var ki, bu əzəllərin boşalması nəticəsində baş verir bunlar. Yəni, bunları, indi biraz bizim sahəmizdən uzaq olsa da, yəni bir iş içində olduğumuz üçün, bu əzəllərin işini, tonusunu biz normala gətirə bilsək, normal işlədə bilsək, bu problemlər öz-özündə düzəlir. Yəni, bu lazerin də və başqa fizioterapi üsulların da əsas mahiyyəti bundan ibarətdir. Yəni, hər gələn xəstəyə direkt əməliyyat, çünki yəni, tək əməliyyatla sən o əzələləri düzəldə bilmirsən, yəni, bəzən ola bilir ki, davam eləsin problemlər. Onsuz da bu əməliyyatı sırf əgər meşdən söhbət gedirsə, torlardan gedirsə, sallanma olanda bağlar zəifləyib ki, yəqin ki, ondan istifadə edirlər. Çox maraqlıdır ki, o əməliyyatdan sonra nə üçün yenidən bu problem olsun. Amma yenidə buyurub yaxınlaşa bilərsiniz. Hər halda şanslı izləyicisiniz ki, bugünkü tam sizə maraqlı olan bir mövzu ətrafında danışırıq. Biz refluksdan danışırıq və ilkin doktor bizə onun simptomlarını anlattı və dediyiniz kimi, müalicəyə tabi olunan bir xəstəlikdir mi, ilkin doktor? Burada əsas problem nədir? Yəni, yediyimizin çoxluğundan mı irəli gəlir, yoxsa problem burada, yəni, qidamızın keyfiyyətindən? Yəni, burada xəstələrin, bu xəstələrin ən böyük problemi odur ki, xəstələrin günlük həyat keyfiyyətini, həyat kalitəsini çox aşağı salırlar. Yəni, insanların demək olar ki, insanlar yemək istəmirlər, heç yəni yeməyə belə baxmaq istəmirlər. Ağır olduqda təbii ki, istəmirlər. Yəni, həmən yəni, gecələr yatanda problem yaşayırlar, günlük işin görür məsələ insan, adı əldirsən ayaqqabını bağlamağa belə, yəni, hər hansı bir iş görmək, önə doğru əldiyin zaman ağza acılıq gəlməyə başlayır, acı su gəlir və bu da çox bir narahatçı bir hissdir. Nə baş verir? İlk, məsələn, bayaq da deyirdim, xəstə ilk başlayanda, yəni dediyim ki, xəstə bilir ki, ürəyi ağrıyır, mədənin dibi sol tərəfə vurduğu üçün. Və sinirlərin vurmağına bağlı, gedir kardiologa, araşdırır bir sürü şeylər, baxsan ki, bir şey yoxdur altında, amma bu cavanlar xəstə. Sonra xəstəlik daha da artdıqca, məsələn, artıq bu daha çox ağza gəlməyə başlayır və bayaq siz də vurğuladınız. Biz bu insanlara mütləq deyirik ki, yemək, axşam ən azından yeməkdən 4-5 saat sonra, yəni yatmamızdan 4-5 saat öncə yemək yiyin ki, mədə boşalsın bu arada. Məsələn, xəstə yatır, su gəlir ağzına və ağza girən su bəzən olur ki, keçir burdan nəfəs borusundan qida borusu arxa-arxaya da bilirsiniz ki, keçir bu nəfəs borusuna və xəstədə başlayır xronik öskürəklər, xəstədə başlayır gecə öskürəkləri mi olur, gecələr öskürürəm deyə şeyləməyə başlayır, başlayır, gedir bu tərəfə pulmonologa, öskürək araşdırmağa başlayırlar. Yəni, yazıq pasiyyət ne etsin daha ki? Çox uşaqlarda, ama mən elə gəlir ki, bizə köməkli ətraflı göstərən həkimlər olmalıdır. Bəli, mən də onu demək istəyirəm ki, həkimlərin bu multidisipliner, yəni bir-birinə, yəni çox təəssüf olsun ki, məsələn, sənin sahəni olmayan şeyə çox girişməmək lazımdır bu Azərbaycanda. Yəni, araşdıranda baxılır, çox sağ olsunlar, düzgün insanlar, həkimlərimiz var, göndərirlər şeyləri. Yəni, xəstə elə bilir ki, öskürəyim var. Xronik, məsələn, bu daha çox uşaqlarda belə olur, uşaqlarda bu problem olur. Xroniki öskürəyin altından çox vaxt refluks xəstəliyi çıxa bilir ki, yəni, bəzən bunu bronxit kimi öskürəyinlər altından bu çıxır. Və sonra nə baş verir? Dediyimiz kimi, xəstə ən böyük problemlərdən biri, indi efirdən özür istəyirəm, ən böyük narahatlıq hissələrindən biri gəyirmə hissidir. Yəni, burada qapaqlar genişləndiyi üçün, artıq burada heç bir qapaq olmadığı üçün yediyin şey aşağı getməkdən, rahatlıqla bu hər bir insandan normaldır ki, yeməyə yiyən sonra orada mədə qaz əmələ gəlir, xüsusi qaz və xəstə gəyirməyə başlayır və bu da insanların sosial aktivliklərini çox pozur. Yəni, xəstə bu şikayətdən, bundan şikayət olan insanlar gedib bir yerdə dost tanışla bir yerdə yemək istəmirlər ki, başlayacaq bu proseslər. Yəni, gəyirmə başlayır, ondan sonra xəstədə çox böyük kök. Bu refluks xəstəliyinin başlıca yaranma səbəbi doğru düzgün qidalanmamaqdır mı? Yoxsa bu əslində, qida borusunun, baş, belə deyək də, bu klapanlarının doğru düzgün çalışmama, yəni nəyin nəticəsində bax, bu problem yaranır? Bilirsiniz, bu dəqiqə elə bir şeydir ki, hər şey demək olar ki, ekoloji cəhətdən olsun, qidalarımızdan. Sonra əslində bu dəqiqə çox, dediyim bayaq da vurdum, cavanların xəstəliyi, fast foodlar, düzgün, əsas da rejimsiz qidalanmaq. Məsələn, bir gün gün ortaya mən saat 12-də yersən, sabahlam 4-də yersən, saat yoxdur. Məsələn, bu bir də burada ən önəmli səbəblərdən biri birləşdirici toxumadığımız əzələ, bu diafraq məzələsi var bizim, bu qarın boşluğuna, doş boşluğuna arayan. Bu birləşdirici toxumanın öz xəstəlikləri olur. Yəni, əzələnin boşalması deyək, Lordilə desək bunu, əzələnin boşalması və sinirlənmə pozulur yəni burada. Bir də bu xəstələr kimdə biz görürük daha çox? Məsələn, bu
Xəstəlik daha çox gənc yaşda olan insanlarda və artıq çəkili insanlarda görürük biz bunu. Və bu nə bir qarın daxili təzyiqin artmasından baş verir. Ola bilər ki, bundan başqa ağır idmanla və yaxud da ağır işlərə məşğul insanlara da nə baş verir? Normalda bu da bir yırtıq növüdür. Necə qasıq yırtığında bir problem olur burdan, bağırsaqlar çıxır qasıq kanalına və yaxud da göbəkdə, göbəyin altına çıxır. Eyni ilə burada mədə... Orada bir təhlükə var, Allah qorusun. Yəni bir boğulma baş verərsə insanın ölümünə səbəb ola bilər. Bu yırtığın müəyyən növləri var, məsələn, mədə yırtığının. Qasıq yırtığından danışım. Yəni, bu da mədədə olan yırtıq da mı bu qədər təhlükəlidir? Bəli, qasıq yırtığın ən böyük dediyimiz boğulmadır dediyiniz üçün. Burada da olur, məsələn, bəzən olur ki, bu çox şükür olsun, burada ən çox sürüşkən yırtıq baş verir. Bəzən biz buna paraezofageal deyirik, mədə özü qalxıb öz oxuruna dönür mədə və mədənin bu hissəsi, döndüyü hissəsində artıq qanaxma, yəni qidalanma desək pozulur burada. Doğrudur. Bu çox nadir görünən bir haldır, amma bu da olur ki, yəni mədə durur, qida boş durur, mədə özün dibi qalxıb yerindən sürüşür. İlkin doktor, indi bax bu simptomları dedik, indi çoxlarımızda bu problem ola bilər. Yəni hamımız əməliyyat mı olmalıyıq, yoxsa bunun qarşısını almaq mümkündürmü, istər müalicə ilə, istər qida ilə? Yəni bu xəstəliyin birinci növbədə xəstələri biz seçirik məsələn. Yəni hər qarşıda sualdır. Hər xəstə qarşına gələndə bu şikayətlərlə biz ona əməliyyat demirik. Yeri gəlmiş ki biz onu kimə gedib müraciət etməliyik? Gastroenteroloqa getməliyik, ya sadəcə ultrasəs müayinəsinə izləyə bilərik? Normal olaraq artıq bu bir qaydadır ki, məsələn, bu şikayətli olan insanlar ən çox gastroenteroloqa gedirlər. Mədəm ağrıdan gastroenteroloq. Yəni, bu doğal, normal bir şeydir. Bəli. Müayinə üsulunu doğru düzgün etməyimizdən. Mənim bu dəqiqə bizim əsas burada danışdığımız mövzu mədə yırtığının, oradakı yırtığın olduğu halda biz burada danışırıq. O zaman yəni, zont mu qəbul etməliyik? Bəli. Gastroenteroloq dostlarımız da var. Məsələn, bu proses olanda onun da məsələn, bəzənləri var. Məsələn, əgər yırtıq varsa burada, sən istəyirsən, nə bilim, gündə bir kilo dərman iç, bu yırtıq geri qalan mexaniki bir prosesdir. Yəni deməyim odur ki, ultrasəs müayinəsinə getsək, onun yırtığın olduğunu bizə göstərə bilərmi? Yoxsa sırf xəstə ümumiyyətlə qarşına gələndə burada məsələn ətraflı danışsan, bu şikayətlər 4-4-lük demək olar ki, xəstələrin bəlkə bir 80-90%-ində hamısı var bu şikayətlər. Düzgün danışanda artıq səndə bir ipucu bir şey yaranır ki, bu nə olacaq? Anamnez topladıqda. Və bundan sonra da bu dəqiqə ən düzgün, daha sonra ən çox istifadə etdiyimiz müayinə metodu, bu bayaq vurğuladığınız kimi zond udma, endoskopik metoddur. Və endoskopik metodda biz bu mədənin sürüşdüyünü çox rahatlıqla görə bilirik ki. Həm də bundan, mədənin eyni zamanda iç divarını görürsünüz, qida borusunu görürsünüz, bu qida borusu, mədə 12 kilo barsa, hamısı yoxlanılır burada və bu gördüyümüz yırtıq göz önündə olur və diaqnoz qoya bilirik. Ümumiyyətlə desək, məsələn, hər xəstə əməliyyat olunmur. Bayaq da mən vurğuladım ki, bu xəstəliyin əsas iki problemi var. İndi bayaq birini dedi ki, əsas günlük həyat keyfiyyətini pozmaqdan ibarətdir. Yəni, xəstə günlük işlərindən çox geri qalır, sosial işlərindən geri qalır və ikinci ən böyük problem burada nədən ibarətdir? Mən çıxışın başında vurğuladım ki, bu turşu qida borusunun yaralayır. Bu yaralar öncə kiçik-kiçik yaralar olur, sonra eroziya keçirir və irəli dövrlərdə bu artıq biz bunun baret ezofagit dediyimiz bir növü var. Yəni, bu çox daimi turşunun təsirinə məruz qalanda bədənlə bir şeydir ki, insan vücudu mükəmməl bir quruluşda var. Məsələn, bədən istəyir ki, özün qorusun. Doğrudur. Qida borusundakı bu yaralandığı üçün mədədən hüceyrələr gəlir, burada çoxalmağa başlayırlar, miqrasiya edirlər bura. Və bu da kontrolsuz böyümə deməkdir. Kontrolsuz böyümə nə deməkdir? Törəmə deməkdir. Bəli, bəd xəstələrə şeylərə əmələ gəlmə ehtimalı var burada. Ola bilər. Ona görə biz mütləq xəstələr, məsələn, xəstələr çox diqqətli olmalısınız. Burada ezofagitin dərəcəsinə görə, buradakı yanmanın dərəcəsinə görə biz xəstəyə deyirik ki, bu var, bu yoxdur səndə. Məsələn, orada santimetrlik. Çox diqqətli olmalıdır. Çox önəmlidir. Yəni, məsələn, bu arada mənə gəlir ki, pəhriz də saxlanmalıdır. Bu söz açılmışkən deyim, məsələn, indi biz statistik bir məlumatlar var. Məsələn, insanlar da 20 il, 30 il bundan qabaq mədə şişlərinin ham çoxusu, demək olar, mədənin korpusunda, aşağılarında, 12 kilo barı yaxın olan hissələrdə olurdu. Amma indiki dövrə demək olar ki, biz görürük, biz də daha çox görürük. Demək olar ki, şişlərin bəlkə bir 50%-dən çoxusu mədə qida borusu birləşən tümörlərdir. Yəni bu birləşmədə olan şişlərdir. Bunun da ən çox səbəbindən duran faktor kimi bu reflüks xəstəliyini günahlandı deyirlər. Bir də burada bəzi mikroblar var, Helicobacter pylori falan. Yəni bunların yəni çox dəyişib yəni. Əsas məsələ budur. Bir həyat keyfiyyətini xəstənin şikayətləri, ikinci də bu risklərin var. Yəni burada mən səhv başa düşməzdim. Hər xəstədə bu olacaq demirəm. Amma mütləq bunu biz diqqətli olub hamısına baxmalıyıq. Ondan sonra burada əsas amil xəstənin şikayətləridir. Xəstə dərman qəbul edir, məsələn, burada əsas turşuluq azaldan dərmanlar var. Bu bunlar da xüsusi turşu kanallarını bağlayan pompa, proton pompa inhibitor deyirik. Bu turşunu azaldırlar. Bu dərmanı qəbul edən zaman xəstənin şikayətləri gedir. Hər şey yaxşıdır. Çünki turşu gəlir bura, hər şey baş verir əvvəlki, amma sən hiss eləmirsən bunu. Müalicə getdi 2 ay, 3 ay, 4 ay, qəşəyim, yaxşıyam hər şey. Müalicəni kəsən kimi
5 günsə şikayətlər başlayır. Və xəstələr bizim bundan 8 ilini, özünüz də bilir, görürsünüz, hamısı jogamda xəralar var, məsələn, 50 ildir jogazından gəzən şey, xəstələr var, heç nə yiyə bilmirlər. Xəstə ən böyük problemi yemək, yəni yemək problemidir. Sonra bu, yəni dərman içirsən, yaxşısan, buraxan, sonra qayıdırsan, demək burada problem var. Yəni, bu kimi əməliyyat biz deyə bilərik. Ondan sonra xəstənin yaşı önəmlidir. Məsələn, 2 dənə xəstə gəldi, ikisində baxdın, yırtığı var. Birinin var 30 yaşı, birinin var 75-80 yaşı, nə bilim 70 yaşı. Burada əsas önəm, xəstənin şikayətlərindən başqa, burada gənc xəstəyə biz daha çox əməliyyata şeylər ki, yəni, bunun həyat proqnozu həyat önündədir, yəni qarşısındadır. Bunun bu xəstədən daha çox ziyan görmək ehtimalı var, nəinki bir 70 yaşındakı bir insanın. Amma onun da yaşama haqqı var, bilib baxandım. Yox, elə deyil. Yəni, bu xəstə 15-20 il içində. Risk məsələsi bəli, var, elə deyil. Qaşın düzəldiyində bir gözün çıxartmaq məsələsi var deyənə. Məsələn, yaşlı insana biz çalışırıq mümkün daxilində. Bəs onlara nə edirsiniz o zaman? Onlara, məsələn, indi burada əgər xəstə birinci dietadır, ikinci dərman, bir də həyat rejimi. Məsələn, yatanda deyir ki, mütləq dik yatmalısan, dik yatmalısan, gecələr mütləq 4-5 saat öncədən yemək yeməlisən. Və əsas faktor nədir? Yenə də üstündə dönəndən vururam ki, yırtığın varlığıdır. Yırtığı var mı, yox mu? Bu önəmlidir. Bəzən çox olur ki, xəstə yırtıq olmadan bu şikayətlərə görə əməliyyat olunur. Biz bu əməliyyat zamanı nə edirik? Qida borusunu əvvəlki ölçüsünə gətiririk. Yəni 1 sm, 2 sm-nə ölçüsünə gətiririk bunu. Əgər onsuz da bu 2 sm-sə əməliyyat etsən, dəyişən bir şey olmayacaq. Əməliyyat olur xəstə, mənim çox bir nəsələ görmüşüm bunu Azərbaycanda məsələn. Əməliyyat olub, yenə də eyni şikayətlər olduğu kimi davam edir. Çünki bu əməliyyat göstərici yoxdur bu xəstədə. Diqqətli seçmək lazımdır xəstələri. Bir də məsələn, dediyim kimi, bu qida, ən önəmli şərtlərdən biri bu qida borusundakı yaraların olub-olmamağına görə biz qərar veririk ki, əməliyyat olar olmaz bu xəstəyə. Biz refluks xəstəliyindən danışıq və dəyərli İlkin doktor bizə önəmli məsələlərdən danışdı. Hər halda əgər sizdə də yemək qəbulundan sonra bu kimi hissiyatlar varsa, lütfən diqqətli olun. Çünki sadəcə o qıcqırma olub da, mədəmdə bir yanma hissi var. Yəni, barmaq arası baxmaq olmaz. Çünki gələcəkdə çox ciddi bir fəsadlarla üzləşə bilərik. Bu, İlkin doktor söylədiyi kimi, yəni, çalışın ki, yatmazdan haradasa bir 4-5 saat əvvəl mədə boşalsın, qidanı saxlayaq. Bunu əslində nəinki bu problemli olan insanı, bütün insanlara normal şərtdə olmalıdır, amma elə deyil mi? Bəli, İnsan sanki özünü doğrudan da çox rahat hiss etdir. Həm də rahat yatırıq, çünki düşünün, yatmadan öncə qidanı qəbul etdikdə biz orqanizmimizi yükləmiş oluruq. Və yatdığımız sürədə normalda orqanizm gün ərzində bol enerji tükədir, bütün günü bizə xidmət edir solun nəticəsində, elə deyil mi? Və yatan vaxtında o da heç olmasa yarı-yarıya çalışmağa başlayır və bu halda biz orqanizmimizi yüklüyürük və heç bir hərəkət etmədən və bir də bəlli bir yaşdan sonra metabolizma da azaldığı üçün, elə deyil mi? Yavaşladığı həzim, üçün təbii ki, həzm prosesi gec baş verir və burada artıq fəlakət olur. Hər kəs deyir, köpüm var. Elə deyil mi? Yəni, bütün orqanizm stres vəziyyətində olur. Onsuz da həyatımız stres içindədir. Yəni, bax, bu anda həqiqətən də biz özümüzün həkimi olmalıyıq. Bəzən biz yanlış anlarda bunu özümüzə sanki yadımıza salırıq və düşünürük ki, yox, özümüzün həkimiyəm və öz başına gedirik, müəyyən dərmanlar alırıq, öz başına özümüzü müalicə edirik və daha son nəticəsi daha büyük bir fəsadlarla üzləşdiyimizdə. Çox sözünü kəsəm, özür istəyirəm. Ən böyük problemlərimiz bizim üçün nədir bu dəqiqə? İnsanların internetdən baxırlar nə isə, məsələn, əməliyyatlara və yaxud da şeylərə baxırlar, amma səhv baxırlar, özləri özlərinə şey eləməyə çalışırlar. Amma inanırsınız ki, bəzi hallarda mən həmişə mən tamaşaçı tərəfdən çıxış edirəm burada. Çünki yəni mən də tamaşaçıyam sonuçda və sizlə ünsiyyət qurduqda mən həkim deyiləm axı, mən sadəcə olaraq dinləyəcəm. Və sizin nəticəsində biz müəyyən məlumatları topluyuruq. Şansımıza, əgər həqiqətən də savadlı, peşəkar həkimi qəbuluna düşəriksə, biz bu vəziyyətdən qurtula bilərik. Siz özünüz də bilirsiniz ki, az şahidi olmamışıq, yanlış əməliyyatlar da nəzərdə tutulur, yanlış diaqnoz qoyulur, pasiyent əldən çıxmasın deyə onu bərk-bərk saxlayırlar ki, yox, mən səni müalicə eləyəcəm, hərçənd ki, onun sahəsində heç bir adiyyatı yoxdur. Burada artıq vicdan məsələsidir. Və bu Hipokratı da qoyuruq bir kənara. Mənə elə gəlir ki, mən hər zaman bunu söyləyirəm, həkim İlahi tərəfdən, Allah tərəfdən verilən xüsusi bir fitri bir istedaddır. Və bu anda mənə elə gəlir ki, bu sahə o qədər qəliz və şərəfli bir sahədir ki, yəni uğurlu olduqda ömrümüzün sonuna qədər bu insan bizim ailəmizin qəhrəmanına çevrilir. Elə deyilmi? Amma Allah eləməsin, hər hansı bir qüsur olanda ömrümüzün sonuna qədər onu unutmuruq. Ki, bu da bir, yəni sonuçta biz insanıq. Tibbdə elə bir şey yoxdur ki, 100% bir qarant olsun. İnanmıram ki, bilə-bilə ki, hansısa bir həkim bilərəkdən öz pasiyentinə ziyan vursun, amma oldu.
Elə deyilmi? Bir insanın həyatına son qoyuldu, bir insanın sağlam həyatına son qoyuldu. Mən o insanın, estağfurullah, bu biraz böyük yəni, danışmaq kimi çıxır, amma içimdə bu kim qalacaq mənim? Amma burada nə etmək olar ki? Yəni, ya gedib son nəticədə müraciət edirik, ya yanlış ünvana gedib müraciət edirik. Ona görə düşünürəm ki, burada ən yaxşı reklam, belə deyək də, ətrafımızda, çevrəmizdə olan insanların bizə məsləhət etdiyi və yaxud da ki, bu tibbi proqramlar olsun. Biz demirik ki, ən yaxşısı bizik və yaxud da ki, tibbi proqramlarda olsun. Hər bir kanalda bugün tibbi proqram var. Elə deyilmi? Hər bir proqramında öz izləyicisi var. Və düşünürəm ki, bu sahədə əgər az da olsa biz nə isə əldə ediriksə, yaxşı mənada, biz artıq bir addım öndəyik. Və bugün mən sırf reklam olsun demirəm, həqiqətən də. Bax, bu gördüyünüz həkimlər çox dəyərli və çox peşəkar insanlardır öz sahəsində. Yenə də söyləyirəm, ətrafımda mənə əziz, doğma olan insanlarda Respublikanın əməkdar artisti Vəfa Zeynalovanın bacısını əməliyyat eləyib ilkin doktor və bariatrik əməliyyatı çox uğurladı, nəticələnib, sağ olsun, çox uzun illərdə əziyyət çəkirdi və ta Türkiyədən durub bura gəldi və bilirsiniz ki, Türkiyə bugün yəni, heç də digər ölkələrdən geri qalmır, elə deyilmi? Amma bu da, o da demək deyil ki, bütün Türkiyədə yaşayan, daha doğrusu mövcud olan xəstəxanalar və cərrahlar dünyaca tanınan və dünyaca bu standartlara uyğun olan həkimlərdir. Yox, onlarda da müəyyən səhvlər var. Amma məni artıq sevindirən məsələ budur ki, artıq xaricdən bizə axın gəlir. Və bu da sevindirici bir haldır. Siz deyirsiniz, məsələn, deyirlər ki, xəstələrin biraz mövzumuzdan uzaqlaşaraq, deyir, getdiyimlə Türkiyədə müayinə oldum, Türkiyədə əməliyyat oldum. Türkiyəyə gedirlər, məsələn, nə bilim, Ərzuruma gedirlər. Mən şeylə üçün demirəm, məsələn, biz məsələn, Ankara Üniversitesi məzunu yox. Gedir, məsələn, Ərzuruma, nə bilim, başqa uzaq yerə, nə bilim, Urfaya falan, burada yaxın olduğunuz nə gedir. İlkin doktor, mən şəxsən başqa faktla danışmalıyam. Mən özümü misal gətirə bilərəm. İllər öncə bir, mən də səhhətimlə bağlı çox böyük bir əməliyyat keçirtdim. Şükürlər olsun ki, hər şey yaxşıdır. Sağ olsun yerli həkimlərimiz. Doğrudan artıq keçmişdə qaldı. Sadəcə olaraq Türkiyədə idim və düşündüm ki, sadəcə olaraq bir girin, bir yoxlanım və orada çox yaxşı da bir xəstəxana idi və çox da savadlı, belə deyək, tanınan bir həkimin qəbulunda oldum. Mənə elə bir diaqnoz qoydu ki, mən gözü yaşlı oradan Bakıdakı öz cərrahıma Emin Cavadova zəng elədim. Bilmirəm, izləyirsə buradan qucaq da olsa salamlarımı yollayıram ona. O artıq mənim ailəmin bir üzvüdür. Bəlkə də ailəmin üzvü mənim haqqında bilgilərim o qədər çox deyil ki, nəinki o bilir mənim bütün səhhətimdə olan Əlbəttir. Bütün narahatçıqları. Və mənə söylədi ki, getmişsən, yaxşı istirahat elə, amma boş ver. Səndə o bir problem yoxdur. Qayıt gəl öz vətənin və hər şey yaxşı olacaq. Və təbii ki, heç bir şey olmadı. Yəni, sözümün canı odur ki, buradan durub qaçmağa gərək yoxdur. Sadəcə olaraq elə burada özümüz araşdıraq. Bir-birimizə kömək eləyək ki, yanlış diaqnoz qoyulmasın və yanlış vaxt itkisi olmasın. Əziz izləyicilərimiz, biz bugün həm gözəllikdən danışdıq, Milano Hospitalının üstünlüklərindən danışdıq və əlbəttə ki, refluks xəstəliyindən danışdıq. Əsas odur ki, özümüzü qoruyaq. Hər hansı bir problem varsa, bunun zamanında üzərinə düşək ki, yenidən öz ailəmizə, sevdiklərimizin yanında sağlam həyatımıza qovuşa bilək. Son bir dəqiqəmiz qaldı. Nə demək istərdiniz bugünlük? Mən buradan çox təşəkkür edirəm sizin proqramlarında və çalışdıq ki, öz xəstəxanamız haqqında, doktor gibi çalışdı ən böyük yayılan xəstəliklər haqqında xalqımızı marifləndirək. Amma belə də bir şey deyim ki, bugün Almaniyada yaşadığım üçün deyirəm, Belə bir xəstəliklər görürsünüz ki, getdikcə azalır. Niyə? Çünki çox-çox rahat, çox asan bir yol var. Check-up var. Xəstə insanlar eləyə bilər. Hər 6 aydan bir özlərini check-up eləsinlər. Özlərində problemləri aşkar eləsinlər və tez onu müalicə eləsinlər. Əgər tez müalicə olursa, başqa sahələrə çatmaq da olmur, müxtəlif problemlər də yaşamaq olmur və müalicə olur. Onkoloji xəstəlik qorxulu xəstəlik deyil, əgər tez diaqnoz qoyulsa. Ürəyim doludur əslində bu məsələ ilə bağlı. Şəhram doktor, əlbəttə ki, hər birimiz istəyərdik ki, check-up eləyək zamanında həkimlərin qəbulunda olaq. Amma burada bilirsiniz ki, maddi məsələ də var. Mən onlara razı deyiləm. Mən onlara razı deyiləm. Çünki görürsünüz ki, insanlar müxtəlif sahələrdə çox gözəl eləyə bilirlər, xəşlirlər. Amma özlərinə yetişəndə... Amma o çoxluq deyil. Özlərinə yetişəndə biraz... Çox sağ olun. Təşəkkürümü bildirirəm. Təşəkkür. Belə dəyərli izləyicilərimiz, bizi izlədiyiniz üçün sizə minnətdaram. Yaxşı ki, varsınız. Sizin özünüzə, hər birinizə can sağlığı arzulayıram. Sonda təşəkkürlərim olacaq Lidi Şarma, İctimai Televiziyanın bütün əməkdaşlarına. Özünüzə diqqət yetirin, qismət olsa yenidən görüşəcəyik. Hələlik.